mübarizə aparmaq lazımdır hər bir məqamda, hər bir şeylə. Əlil olmaq, həyatımda uğur qazanmaqma, heç vaxt ancaq olmaq. İnsan çalışsa, hər şey edə bilər. Vətən müharibəsində sağ gözümü itirmişəm. 3-cü qrup əlillik almışam. Bir peşə sahibi olmaq istəyirdim. Bura gəlib tanış olduqdan sonra dərzi peşəsini seçdim. Və inşallah ki, buranı bitirdikdən sonra öz yaşadığım Qəbələ rayonuna gedərək, orada dövlətimizin dəstəyi ilə özümə yer açıb, öz peşə fəaliyyətimi davam etdirmək istəyirəm. İndiki məqamda daha çox yəni, diqqətimi bu peşəyə yönətmişəm. İnşallah ki, yəni, dediyim kimi, yəni, məşğul olduqda daha da adam işindən zövq alır və daha çox öyrənmək istəyir. Həyat davam edir. İnşallah ki, yəni, gələcəkdə hər şey yaxşı olur. Yəni, mübarizə aparmaq lazımdır hər bir məqamda, hər bir şeylə. Eşitmə, danışma məhdudiyyətdir olmaqma baxmayaraq, daim öz istəyimin arxasınca dedmişəm. Uşaqlıqdan intihtirata çox böyük maraqım oldu. Beşəri abdəsi məhcətini çələndir sonra rəssamlıq üçün biletlərimi daha da artırmışam. Artıq 5 ildən çoxdur ki, yaxlı boyalarla muhtarif resimlər çətir. Dekoratif tətbiqi xalq sənətçiliğinin keramika, şuşa üzərində sənətçilik istiqamətlərə başlam. Əlil olmaq, həyatımda uğur qazanmaqma heç vaxt ancaq olmaq. Dövlətimiz əlilliyi olan şəxslərə hər zaman qayğı göstərir. Abstrak rəsimlər çətirəm. Peyzaj, mərtələ şanrında klasik rəsimlər çətirəm. Bunlar əlişlərim öz pəntəsiyamın məhsuludur. Bunlar hər biri mənim bir parçamdır. Pərdə olaraq özüm şeirlər yazıram, əl işlərlə məşğul oluram. Uşaqlıqdan valideynimin, anamın toxuma işinə məşğul olduğunu gördükdə məndə bir maraq var idi. Rehabilitasiya mərkəzində biz biliklərimizi daha da gücləndiririk, əlavə biliklərə gələnirik. Rehabilitasiya mərkəzinə gəldikdə bir müddətdən sonra artıq məndə toxumağa, toxuculuğa həvəsə yarandı. Bu işi də əslində qanında inkişaf elətdirməyi düşünürəm. Oğlumun 5 yaşı var, qızım isə 4 yaşındadır. Oğlum məndən fəxr eləyir. Mumcuqlarla da işlər görürəm. Əlillik bir eyib deyil, bir qüsur deyil. Ya, lakin insan çalışsa, hər şey edə bilər. Həyatda hər zaman mübarizə aparmaq lazımdır.